Müsahibim Real Hərəkatının həm təsisi Natiq Cəfərlidir. Studiyamıza xoş gəlibsiniz. Dünən Sankt-Peterburqda MDB dövlət başçıları, hökumət başçıları daha doğrusu, baş nazirlər azad ticarət zonası ilə bağlı saziş imzalayıblar. Və 94-cü ildə 4 MDB ölkəsi arasında imzalanmış sazişin bir növ davamıdır. Bu Putinin oradakı bəyanatında qeyd edilir. Necə qiymətləndirirsiniz? Bunun real gələcəyi nə ola bilər? Ümumiyyətlə, gedən prosesləri, gedən məsələləri tək bu müqavilə çərçivəsində deyil, daha geniş bir çərçivədə baxmaq lazımdır ki, bu müqavilənin nə anlama gəldiyini biz daha dərindən dərk edək. Xatırlayırsınızsa, Putinin prezident seçkilərində real yeganə namizəd olacağı, Yedini Rusiya blokundan yeganə namizəd olması haqqında xəbər açıqlandıqdan dərhal sonra Putin İzvestiya qəzetində mənim xatırladığım ilk böyük bir məqalə ilə çıxış elədi və həmin məqalədə gələcək fəaliyyətində MDB məkanına və ümumiyyətlə Rusiyanın xarici siyasətinə dair bir çox məsələlərə aydınlıq gətirdi. Orada göstərilən məsələlərdən, əsas yer tutan məsələlərdən biri də MDB məkanına daxil olan ölkələrin Avra-Aziya İttifaqı adı altında yeni bir ittifaqda, daha çevik Putinin sözləri ilə daha çevik bir ittifaqda birləşdirmək bir ideyasını ortalığa atdı. Və bunun da, bundan dərhal sonra, bir neçə gün sonra Gömrük İttifaqının işlək qaydaya gəlməsi haqqında bir qərar verildi. Yəni, Belarusiya, Qazaxıstan və Rusiya arasında Gömrük İttifaqının daha işlək formaya gəlməsi haqqında bir qərar verildi. Yəni, bütün bu sürəci nəzərdən keçirdikdə, dünən Sankt-Peterburqda baş verən hadisənin, bu müqavilənin imzalanması daha aydın olur məqsədləri. Təbii ki, Rusiyanın məqsədi keçmiş SSRİ məkanında həm iqtisadi, həm siyasi, həm də hərbi hegemonluğunu daha da möhkəmləndirmək, daha etkin hala gətirmək və qonşu ölkələri bir ittifakda birləşdirərək orada öz çıxarlarını, öz maraqlarını daha kəskin şəkildə diktə etməkdən ibarətdir. Və Sankt-Peterburqda baş verən bu hadisə, amma bir şey də qeyd etmək lazımdır ki, Azərbaycan, Türkmənistan və Özbəkistan hələlik ilin sonunacan bu müqaviləyə imza atmayıblar, amma Putinin verdiyi bəyanata görə bəzi məsələlər həll olduqdan sonra ilin sonu imzalayacaqlar. Sankt-Peterburqda imzalanan bu müqavilə Rusiyanın iqtisadi məkanının daha da genişləndirilməsi və Rusiyanın bütün keçmiş postsovet məkanında öz iqtisadi maraqlarının daha açıq şəkildə diktə etməsinə gətirəcəkdir. Azərbaycanla xüsusilə Rusiya arasında heç bir gömrük keçid məntəqələrində məhdudiyyət yoxdur. Həmin mallar Azərbaycan bazarına daxil olur, Azərbaycan malları da Rusiya bazarına daxil olur. Burada rəqabətə dözümlülük məsələsi var. Azərbaycanın, yəni MDB dövlətlərinin sərhədləri digər xarici dövlətlərə, Avropa, Cənubi, Şərqi Asiya ölkələrinə açıqdır. Həmin mallarla rəqabətə dözümlülük necə olacaq? Yəni bu ittifakda bazar özünü doğruldacaq mı? Son dövrlərdə hökumətin tez-tez bəyan etdiyinin əksinə olaraq, yəni qeyri-neft sektorunun çox güclü inkişafı haqqında prezidentin də hökumətin də bəyanatları var. Onun əksinə olaraq Azərbaycanda son 2 ildə həm büdcə gəlirlərinin formalaşmasında, həm də xarici ticarət dövriyyəsində qeyri-neft sektorun, yəni real sektorun payını baxdıqda kəskin azalmalar müşahidə olunur. Bu isə ona dəlalət edir ki, Azərbaycan bugünkü şəraitdə beynəlxalq bazarda neft və qazdan başqa digər sahələrdə rəqabətli mal çıxarmaq da çox çətinlik çəkir. Bu həm obyektiv, həm subyektiv səbəbləri var. Bunun obyektiv səbəbləri təbii ki, ölkədə olan iqtisadi siyasi vəziyyətdir. Yəni, insarların mövcudluğudur, korrupsiyanın mövcudluğudur ki, qeyri-neft sektorunun inkişafına çox kəskin maneçilik törədir. Subyektiv səbəbləri isə bəzi ölkələrin öz mal ixracatçılarının, istehsalçılarının daha çox təşviq etməsindən ibarətdir. Məsələn, Rusiyada da, Qazaxıstanda da bu təşviq kampaniyaları çox güclü büruzə verir özünün. Azərbaycanda isə bu çox təəssüf ki, zəifdir. Bundan əlavə, insanlar bəzi məsələləri də qarışdırırlar. Bugünkü mən bir çox kivlərdə olan məlumatları da oxuyanda bir çox səhv, yəni düzgün olmayan məlumatlar da getdi. Bu da ondan ibarət edir ki, bəzi ekspertlər Azərbaycanın bu ticarət ittifaqına qoşulsa, mallarının daha asan MDB bazarında çıxaracağını və satacağını proqnozlaşdırırlar. Amma bir şey nəzərə almaq lazımdır ki, Azərbaycanın həm Rusiya ilə, həm Ukrayna ilə, həm də Belarus və Qazaxıstanla Orta Asiya ölkələrini, məncə bu müqavilələr yoxdur, iki qat vergi ödəmələrindən və iki qat gömrük ödəmələrindən azad olunması haqqında müqavilələri var. Yəni, Azərbaycanın iki tərəfli müqavilələri var.
Rusya ile de Ukrayna ile de var. Ama bunun Azerbaycan'ın ticaret dövresine necə təsir edib bugünəcə? Yani burada söhbət tək müqavilələrin mövcudluğu deyil, real şəraitin hansı səviyyədə olduğundan da çox şeyası olacaq. Burada Rusiyanın kazancı nədir? Mənə elə gəlir ki, Rusiyanın burada geniş siyasi maraqları var həm də. Çünki Ukrayna vasitəsilə, Belarus vasitəsilə Avropaya çıxış, Avropa bazarlarına çıxış. Çünki Rusiyanın əsas tərəfdaşları, iqtisadi partnerları Avropa ölkələridir. Yəni, saldoda müsbət mənada Avropanın xeyrinədir. Yəni, bax, bu kömrük tariflərindən azad edilmə və digər ölkə, Azərbaycan vasitəsilə İrana müxtəlif məhsullar satır. Türkiyə ərazisinə sata bilər və ilə axıra. Eyni zamanda Azərbaycan vasitəsilə Gürcüstan, Ermənistana da sata bilər demək mümkündür. Bax, bu mənada Rusiyanın qazancı nədir? Əsas Rusiyanın maraqları nədir? Siyasi maraqlardan söhbət gedirəm də. Əlbəttə ki, siz düzgün vurguladınız. Burada iqtisadi maraqlardan daha çox siyasi maraqlar və siyasi, hətta mən deyərdim, siyasi hərbi maraqlar önə çıxır. Çünki MDB məkanının bütün ölkələri ilə Rusiyanın ticarət dövriyyəsi cəmi 126 milyard dollar. Yəni, bu çox kiçik bir rəqəmdir. Xatırladaq, əgər nəzərə alsaq ki, Avropa ilə, hətta Amerika ilə, digər ölkələrlə Rusiyanın çox ciddi ticari ilişkiləri var. Yəni, son hədəf MDB məkanının iqtisadi zonası deyil. Çünki MDB məkanı, yəni Cənubi Qafqaz olsun, Orta Asiya olsun, Rusiya üçün o qədər də böyük bazar sayılmır. Əsas hədəf, siz də qeyd etdiyiniz kimi, bu ölkələr vasitəsilə daha Avropada və yaxud da Asiyada daha etkili rol oynamaqdan ibarətdir. Bu, ticari məsələlərə aiddir. Amma siyasi məsələlərə gəldikdə, son dövrlərdə Rusiyanın siyasi elitasının dəfələrlə vurguladığı, bəzən üstörtülü, bəzən açıq şəkildə vurguladığı bir məsələ var ki, Rusiya güclənir son dövrlərdə enerji daşıyıcılarının qiymətinin yüksək olması və enerji, neft və qaz hasilatının artımı nəticəsində. Rusiya güclənir, iqtisadi gücü də artır və bu iqtisadi gücü hərbi siyasi gücə çevirməyə, transformasiya etməyə qeyrət içinə girib və bunu etməyə çalışır. Bu isə hər hansı bir formada, indi Avro-Aziya formatı ortalığa atılıb, hər hansı bir formada keçmiş SSR-nin müəyyən mənada bərpasının söhbəti gedir. Bu isə nə deməkdir? Çünki çox güman ki, bu iqtisadi müqavilələrdən sonra, iqtisadi müqavilələrlə bahəm, həm hərbi, həm siyasi arenada Rusiyanın addımlar atılması gözlənilir. Çox güman ki, yaxın vaxtlarda Rusiya, Belarusiya, Qazaxıstan və öz ərazisində ilkin olaraq birgə valyutaya keçmə haqqında artıq çox kəskin söhbətlər gedir ekspertlər səviyyəsində. Bu addımı atması nəzərdə tutulur. Sonradan isə bu addımın bütün SNG dövlətlərinə, MDB dövlətlərinə və Evraziya adlandırdıqları məkana yayılmağı nəzərdə tuturlar. Bu nə deməkdir? Çünki Rusiyanın Putinin bəyanatında da deyilirdi ki, Avrasiya Birliyi Avropa Birliyi tipində bir təşkilata çevrilməlidir. Bu isə ümumi iqtisadi məkandan əlavə, ümumi pul vahidi, ümumi təhlükəsizlik sistemi, ümumi hərbi birləşmələr, yəni bunların hamısının bir-birinin ardınca addımların atılması Rusiyanın maraqlarının və son nəticədə, son məqsədin nədən ibarət olmağını aşkarlanır, üzə çıxarır. Maraqlı cəhətlərdən biridir. 94-cü ildə doğrudur, vahid gömrük tarifindən bağlı sazişlər imzalansa da Ukrayna buna girmədi. Bəli. Çünki Ukrayna Rusiyaya gələn məhsullardan daha çox gəlir götürür. Nəinki, yəni bu ixracdan, Rusiya ilə ticarətdən. Eyni zamanda bu MDB dövlətlərindən, digər dövlətlərlə Rusiya arasında iqtisadi mübahisələr də mövzudur. Bazarlar uğrunda mübarizə gedir. Məsələn, deyək ki, Azərbaycan transxəzərlə bağlı əks bəyanat verir. Doğrudur, bu müqavilə enerji daşıyıcılarına aid deyil, yəni neft-qaza aid deyil. Amma hər halda bazar uğrunda mübarizə gedir. Neft-qazın yəni davamı olaraq qeyri-neft sektorunun məhsulları durur. Həmin yolundan o da gedir. Yəni, bax, belə bir gərgin iqtisadi münasibətlər sistemində belə bir ittifaqın davamlı olacağına inanırsınızmı? Şəxsən mən inanmıram. Amma həm də bu inanmamağımın da səbəbləri var. Son məlumatlara görə MDB formatı çərçivəsində mindən çox bugünəcən saziş imzalanıb. Amma işlək variantda, işlək səviyyədə olanlar barmaqla saymaq mümkündür.
Yəni bu məkanın özü eserini dağıldıqdan sonra müəyyən mənada o çərçivəni saxlamaq üçün Rusiya tərəfindən atılmış bir format idi və Rusiya bugünəcən də bu formatın genişləndirilməsinə çalışır. Amma burada söhbət Avropa Birliyi modelindən gedirsə və Putin buna vurğu yapırsa, Avropa Birliyi modeli könüllülük əsasında və ümumi iqtisadi maraqların, ümumi bazarın genişləndirilməsi nöqteyi nəzərindən oldu və onun cəlbediciliyi var. Avropa Birliyinə daxil olan ölkələrin müəyyən üstünlüklər qazanır. Amma bu Avroaziya adlandırılan formatda, Rusiya təklif etdiyi formatda, həmin ittifaqın yaradılmasında bu ittifaqa daxil olacaq ölkələrin hansı üstünlüklərinin qazanılması aşkar deyil. Burada əsas açıq olan Rusiyanın hərbi, siyasi və iqtisadi maraqlarının diktə olunmasından ibarətdir. Amma Avropa Birliyində xatırladıram son məsələn olaylarda Avropa fondlarının artırılmasına Slovakiya veto qoymaq hüququna malik oldu və veto qoydu və böyük bir sazişin qarşısını aldı. Amma heç vaxt Almanya və Fransa diktə üsulu ilə qurucu dövlətlər kimi üyə dövlətlər arasında heç vaxt diktə üsulundan istifadə etmir. Amma bizim 70 illik və ondan da əvvəlki tariximiz onu Rusiya imperiyasına qədər gedən tariximiz onu göstərir ki, Rusiyanın imperial düşüncə tərzi ona yaxın olan dövlətlərlə iş birliyi qurmaqdan daha çox diktə üsuluna istifadə edir və sizin çox maraqlı bir nöqtəyə toxundunuz bu qaz məsələləri ilə bağlı. Mənə elə gəlir ki, Azərbaycan və Türkmənistanın bu müqaviləyə imza atmaması Rusiya ilə müəyyən danışıqlar üçün yer saxladı. Çünki Medvedev və Rusiya çox kəskin bəyanat verdilər ki, Transxəzər layihəsinin qarşısını alacaqlar və bütün Xəzər sahili dövlətlərin razılığı olmadan belə bir layihənin həyata keçirilməsi mümkün deyil. Biz də bilirik ki, bu Nabukkaya bağlı bir layihədir və Rusiya çox bütün əllərində olan imkanlarından istifadə edərək bu layihənin qarşısını almağa çalışır. Və çox güman ki, Azərbaycan və Türkmənistan son dövrlərdə Avropa Birliyinin də bu regionlara emisarların tez-tez səfər etməyini nəzərə alsa və danışıqların intensivliyinin artdığını nəzərə alsa, çox güman ki, Azərbaycan və Türkmənistan bu müqaviləni hələlik imzalamamaqla Rusiyayla bir bazarlıq mövqeyindədirlər və bazarlığa getmək istəyirlər. Amma mən inanmıram ki, Rusiya bu bazarlıqda Azərbaycan və Türkmənistana təxmin eləyəcək bir cavab versin. Maraqlı cəhətlərdən biri də Ukrayna daxili münasibətlərdir. Timoşenkonu Yanukovic hökuməti həbs etdirdi, belə deyək, onun iddiasından həbs edildi. Rusiya ilə Rusiyanın xeyrinə qaz tranziti ilə bağlı sazişə görə. Yanukovic vahid gömrük tarifinlə bağlı Rusiya ilə sazişə gedərsə də bunun Ukrayna daxilində münasibətlər sisteminə hansı təsir ola bilər? Çünki böyük itkilər deməkdir Ukrayna üçün. Əlbəttə. Birincisi, çox güman ki, Yanukovicin son bəyanatı ki, biz gömrük ittifaqına qoşula bilərik, Avropa Birliyinə müəyyən mesajdır və müəyyən Avropa Birliyini yola gətirmək üçün tutulmuş bir yoldur. Bu şəxsən mənim fikrimdir. Çünki Yanukovicin bu yaxınlarda Brüsselə səfəri olmalı idi və Timoşenko ilə bağlı olan problemlər və Avropa dövlətlərinin çox böyük təpkisinə yol açdığı üçün Yanukovicin səfəri təxirə düşdü. Çox güman ki, bu mesajı verməklə, yəni Rusiya ilə daha yaxın ola bilərəm mesajını Avropaya verməklə öz mövqelərini biraz düzəltmək istəyir. Tamamilə doğrudur ki, əgər gömrük ittifaqına getsə və iqtisadi məkana qoşulsa, Ukrayna çox böyük itkilərlə qarşılaşacaq və bu da daxildə indiki prezidentin onsuz da zəif olan mövqelərini daha da zəiflətməsi ilə nəticələnə bilər. Azərbaycanın bu ittifaqa qoşulması mümkündür. Ümumiyyətlə, Azərbaycana nə verə bilər bu ittifaq? Çünki Azərbaycanın belə baxanda Ukrayna ilə dəniz, Gürcüstanın dəniz limanları vasitəsilə əlaqəsi var. Belarusla Ukrayna vasitəsindən əlaqə saxlayır, hətta neft-qaz yəni kəmərlər vasitəsindən olmasa dəmir yol vasitəsindən ötürə bilir. Pribaltika ölkələrinə həmin yolla ötürə bilir. Orta Asiya ilə birbaşa əlaqələri var, dənizlə paromlar vasitəsindən yəni yükləri keçirdə bilirlər. Yəni bu mənada Azərbaycan nə qazanacaq? Təbii ki, Gürcüstanı bu regionda itirdikdən sonra, Rusiya yəni birbaşa əlaqələri itirdikdən sonra və Gürcüstan MDB-dən çıxdıqdan sonra təbii ki, Azərbaycan və Ermənistanı birgə bu məkanda saxlamaq Rusiyanın həyatı maraqları çərçivəsindədir. Azərbaycanın burada nə qazanacağından daha çox
Azərbaycanla Rusiya ilə bu müqaviləyə qoşulmaqda hansı bazarlıq məsələləri ortalığa çıxa bilməsindən danışa bilərik. Və çox təəssüf ki, Azərbaycan hökumətinin son illərdə apardığı dişsiz siyasət nəticəsində Rusiyanın əlində Azərbaycana təzyiq edə biləcək çoxlu sayda məsələlər, çoxlu sayda işlər var. Və Azərbaycan çox, mən təəssüf edirəm ki, Rusiyanın müəyyən təzyiqləri başlasa, bu təzyiqlərə davam gətirməyərək bu müqaviləyə qoşulacaqdır gələcəkdə. Bu isə bizim həm iqtisadi maraqlarımıza tam cavab vermir, çünki bizim birbaşa əlaqələrimiz sizin də dediyiniz kimi mövcuddur. Bu bizə heç nə əlavə qazandırmayacaq. Tək itirəcəyimiz o ola bilər ki, bizim suverenliyimizə daxil olan məsələlərə, iqtisadi suverenliyimizə daxil olan məsələlərə Rusiyanın birbaşa müdaxiləsi üçün şans yaranacaq. Studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Bugünkü qonağım Real Hərəkatının həm təsisçisi Natiq Cəfərli idi. Sağ olun.